Namaz kılın, zekat verin ve rükû edenlerle birce rükû edin. Bekara suresinde olan ayedir. Namaz kılmakla rükû etmek ayrı ayrı emir olunur. Kardeşler, bu suala ben cevap vermezden evvel bir şeye dikkatinizi çatdırmak istedim. Bu çok önemli bir şey. Sizin burada yazdığınız Kur'an ayesi değil, Bekara suresinde ayesi değil. Sizin buraya yazdığınız Bekara suresindeki ayenin tercümesi ve mealıdır diyecek. Hiçbir zaman tercümeni yazıp onun evvel ondan sonra Kur'an ayesi diye geyik düşmek olmaz. Mütlak Müslüman olan kez Kur'an ayesinin ne olduğunu bilen Müslüman, Kur'an'ın ne olduğunu bilen Müslüman kez Kur'an ayesinin mealini ve tercümesini yazarken mütlak onu geyik edilmelidir. Bu bir itikat meselesidir. Niye? Çünkü Kur'an-ı Kerim, Kur'an Allah kelamıdır. Sadece Allah'ın nazil elədiyi, Resulullah sallallahu aleyhi ve selleme nazil elədiyi, bugün bizim Ərəbcə dediğimiz Kur'an'ın dilinde nazil olmuş kitaba o şekilde yazılana Kur'an demək olar. Tercümeye Kur'an demək olmaz. Bu Kur'an'dır deyebilmezsen tercümeye. Tercümeni götürüp bu Kur'an'dır deyersə insan ve elə etiqat edersə, bunu dəfələrlə mən demişəm. Söhbətlərdə demişəm, məsciddə də demişəm, insan dindən çıxar. Tərcümə Quran deyil. Adı belində Quranın tərcüməsidir, məalıdır və o da tərcüməçinin başa düşdüyündən o yana bir şey deyil. Odur ki, bu kimi tarixdə qalacaq, nə bilim, harada qalacaq, insanların oxuyacağı bir şeylərdə Quran ayəsi deyib, o tərcümənin əvvəlinə, axırına Quran ayəsi deyib yazmaq olmaz. Mütləq Quranın mealı və yaxud Bəqərə surəsindəki bu mealda bir ayə var deyə mütləq bunu qeyd eləmək lazımdır. Niyə? Çünki bu etiqat məsələsidir. Sizin o yazdığınız Quran ayəsi deyil. O Azərbaycan türkçəsində deyilmiş bir sözdür. Quran ayəsi deyil. İndi isə gəlir cavaba. Bəli, Allah Subhanahu Taala Bəqərə surəsində bu mealda bir ayə nazil eləyibdir ki, Estağfirullah ve aqimus salata ve atuz zakata ve rka'u ma'ar raki'in. Namazı kılın, zekat verin ve rükû edenlerle rükû edin mealında bir ayet-i kerime var. Bu ayet-i kerimenin tefsirinde ulamamız deyir ki, yani kardeşin sualı budur aslında ki, namaz kılmakla rükû etmek ayrı ayrı emir olur. Bu niye belədir? Rükû namazın tercümünde değil. Tefsir ulamamız deyir ki, bu ne için? Bu ayədə Allah Subhanahu taala nə üçün belə deyir? Demək, birinci ayədə açıq-aşkar namaz əmr olur. Və aqimus salah, namaz qılın. Və atuz zəkə, zəkat verin. Və rka'u ma'ar raki'in. Rükû edənlərlə də rükû edin. Müfəssirlərimiz deyirlər ki, birinci və aqimus salah, namaz qılın hissəsi, o mənada olan hissə, bu namazın tək fərd olaraq qılmasının cavazıdır və namazın fərziyyətinin bildiricisidir. Yəni bu ayə və əqimus salah əmrdir. Yəqtədil vücub, vaciblik mənası daşıyır və buna görə namazı qılmaq vacibdir və tək qılmaq buradan çıxır. Yəni bir tək və əqimus salah namazı qılın, bir insana deyil. Namazı qılın. Və atuz zəkə, zəkat verin. Bu da eyni ilə zəkat aiddir. Varka'u ma'ar raki'ine gəlincə bu da cemaat namazına əmirdir. Buradan çıxaraq bəzi alimlər İmam Əhməd kimi bəzi alimlər buna bu ayədə bu ayət-i kerimeyə əsaslanaraq varka'u ma'ar raki'in ayəsi kəlməsinə əsaslanaraq cemaat namazının fərz vacib olduğunu söyləyir. Baxın mələk ki İmam Əbu Hənifə, İmam Malik və İmam Şafii bu üçü namazın cemaat namazının fərz olması görüşündə deyirlər. Onlar deyirlər ki, sünnətdir, təşviq edilir, amma fərz deyil. Bəs nədir? Namaz qılın, sonra da rükü eləyəndən rükü eləyin. Doğrudan da bu eyni şeyi təkrar edir. Onsuz da namazın içində rükü var. Bu ayəti kərimədə təfsir alimlərimiz deyirlər ki, bu yəhudilərin namazında rükü olmayan yəhudilərin əməlinə aydınlıq gətirmək üçündür. Siz də namaz qılar və yəhudilər kimi rükü etməzsiniz bir də. Rüküyə diqqət eləyin, rükü eləyin mənasında
Allah subhanahu wa ta'ala bu ayədə rüku sözünü əlavə olaraq xatırladıbdır. Namazı qılın. Amma namazı qılarkən də Bəni İsrailin qıldığı kimi rükusuz namaz qılmayın, rükusunu da edin. Xatırladır, vurğuluyur bunun üstündə. Təfsir alimlərimiz bunu belə izah edirlər. Ən doğrusunu Allah.